Azərbaycan xalqı yaxşı bilir ki, mən ad günlərimi qeyd etmirəm. Adətən ad günlərimə təsadüf edən günlərdə hansısa sosial obyektlərin açılışında iştirak edirdim. Məcburi köçkünlərlə, şəhid ailələri ilə görüşürdüm. Xəbərə görə bu barədə prezident İlham Əliyev dekabrın 24-də Şuşa şəhərinə səfəri zamanı deyib. Şəhid ailələri üçün inşa edilmiş yeni evlərin açılışlarında, yeni salınmış köçkün qəsəbələrində bu kateqoriyadan olan insanlarla görüşürdüm. 50 illiyimi də məcburi köçkünlərlə bərabər qeyd etmişdim. İlləmi Qarabağda, Ağşəbəzdə keçirdim. 60 illiyimi isə Qarabağda bu dəfə Şuşada keçirirəm. Bu iki tarix arasında bir canlı bağlantı var. Ölkə rəisində və bölgədə gedən proseslərə biz sadəcə olaraq seyirçi deyildik. Biz bu prosesləri böyük dərəcədə idarə edirdik. Biz bölgə gündəliyini formalaşdırırdıq. İkinci Qarabağ müharibəsində əldə edilmiş zəfərdən sonra bizim gücümüz, nüfuzumuz, təsir dairəmiz daha da genişləndi, deyə bildirirəm. Azərbaycan və Ermənistan iqtisaiyyatının nümayəndələri Qarabağda hərbi münaqişə başa çatdıqdan sonra Moskvada ilk dəfə görüş keçirib. TASS istinadən xəbər verir ki, görüşdə iki ölkə xalqları arasında gərginliyin azaldılması üzrə tədbirlər müzakirə olunub. Dekabrın 23 və 24-ündə Moskvada hərbi münaqişə başa çatdıqdan sonra ilk dəfə Azərbaycan və Ermənistan iqtisaiyyatı nümayəndələrinin Rusiya prezidentinin xüsusi nümayəndəsi Miqail Şvudkoyun iştiraki ilə görüşü keçirilib. Görüş beynəlxalq mətbuat məhdudluq fonunda baş tutub. Görüşdə iki xalq arasındakı münasibətlərdə gərginliyin azaldılması üzrə tədbirlər müzakirə edilib. 2022-ci ildə də belə təmasların davam etdirilməsi barədə razılığa gəlinib deyə məlumatda qeyd olunub. CSV seserini Ukraynalılar icad ediblər. Bunu Ukrayna prezidenti Vladimir Zelenskinin aparat rəhbərinin məshaviri Aleksey Arstoviç bildirib. O Politika YouTube kanalının efirində bildirib. Biz bu iki imperiyanın müəllifiyik. Aleksey Arstoviçin sözlərinə görə Sovet İttifaqında NKOS ayadlı çoxlu qəhrəmanlar var idi və ən yaxşı illərdə ölkəni Dnepropetrovsklanı idarə edirdi. Bundan əlavə Rusiya imperiyasının yaradıcısı, Kiyev Maqilyan Akademiyasının məzunu Feofan Prokopovich və Zaporoje ordusunun getmanı Ivan Mazepa idi. Xatırladaq ki, dekabrın 23-də Rusiya prezidenti Vladimir Putin bildirib, Ukraynanı Lenin yaradıb. Bu günə qədər 2200-dən çox hərbiçi dövlət tərəfindən mənzillə təmin olunub. Xəbəri görə bu, Azərbaycan prezidenti Silahlı Qüvvələri Müzəffər Ali Baş Komandan İlham Əliyev Xocalı rayonunun Həcdrustan kəsəbəsində hərbi hissənin açılışında çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, hərbiçilərin xidmət şəraitinin yaxşılaşdırılması ilə yanaşı, onların məişət mənzil problemlərinin həlli də həmişə diqqət mərkəzində idi. Bildiyiniz kimi 20 il orduda qüsursuz xidmət etmiş hərbiçilərə mənim fərmanımla dövlət tərə tərəfindən mənzillər verilir və bu günə qədər 2200-dən çox hərbiçi dövlət tərəfindən mənzillə təmin olunub. Bu ilin sonuna qədər 130 hərbiçi ailəsinə yeni mənzillər veriləcəkdir. Yəni ordu dövlət tərəfindən, prezident ali baş komandan tərəfindən daim diqqətlə əhatə olunub. Bu diqqət və qayğının nəticəsində bu gün Azərbaycan müzəffər ordusu dünyada məşhur müzəffər, döyüş meydanında qalib gəlmiş ordu kimi tanınır. deyə bilərəm ki, dəmir yolu əlaqəsi ilə bağlı hər şey, yəni Brüssel görüşünün nəticələrinə görə irəli sürülən bütün təşəbbüslər Rusiya, Ermənistan və Azərbaycan liderlərinin Noyabrın 26-sında imzalanmış üçtərəfli sazişində inkişaf ettirilib. Xarici mediayə istinadən xəbər verilir ki, bu fikirlər Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Sakharova Ermənistan və Azərbaycan liderlərinin bu məsələ ilə bağlı son bəyanatlarını şərh edərkən deyib. Üç ölkənin baş nazirlərindən ibarət işçi qrupu vasitəsilə ilə əsaslı müzakirələrdə davam edir. Bu mexanizm çərçivəsində Cənubi Qafqazda nəqliyyat və iqtisadi əlaqələrin blokdan çıxarılması, həmçinin regionda dəmir və avtomobil yolu əlaqələrinin bərpası məsələlərinin bütün spektrini nəzərdən keçirilir. Dövlət başçılarının faktiki olaraq razılaşdıqları kimi, biz nəqliyyat layihələrinin tez bir zamanda işə salınması üzərində işləyirik. Zaharova vurğulayır ki, İl-de-Frans bölgəsini rəhbərliyi Fransa prezidentliyinə namizəd Valeri Pekres Ermənistan səfəri ilə bağlı açıqlama yayıb. Xarici mediaya sınaaydan xəbər verir ki, Valeri Pekres Fransa Senatının Respublikaçılar fraksiyasının rəhbəri Bruno Retayo və Fransanın keçmiş xarici işlər naziri Michel Barnier ilə birlikdə qardaş ölkə Ermənistan səfər etdiyini bildirib. Valeri Pekres Fransanın Ermənistanın iqtisadi və mədəni inkişafına, Erməni mənəvi irsinin qorunub-saxlanmasına köməkli göstərməsindən danışdı. Azərbaycan ərazisinə qanunsuz səfər edən, beynəlxalq hüququn prinsiplərini kobud şəkildə pozan, ikili yanaşma və qərəz sərgiləyən fransalı siyasətçi, Ermənistan prezidenti Armin Sarkisyan, bütün ermənilərin katolikosu 2-ci Qaraqeyn və qondarma rəjimin başçısı Arayk Arutyanyan ilə görüşlərindən fotolar paylaşmaqla dünyaya demokratiya dərsi keçməyə çalışan ölkəsində bu sözün heç də hərfinin də mövcud olmadığını sübut yetirib. İcbari tibbi sığorta çərçivəsində göstərilən tibbi xidmətlərin tariflərinin hesablanması qaydası təsdiq edilib. Baş nazir Ələsədov bununla bağlı qərar imzalayıb. Qərar 2022-ci il yanvarın 1-dən qüvvəyə minəcək.